Faktla bağlı Yasamaran Polis Təhsilinin şöbəsinə daxil olmuş ərizə əsasında Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 180.1-ci maddəsi ilə cinayət işi başlanılmış, 28-ci polis bölməsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Hüseynov Rəsul İlham oğlu saxlanılaraq Yasamaran Polis Təhsilinin istintaq şöbəsinə təhvil verilmişdir. Çağırmırdım, yoldan keçəndə çağırdım, çəkdim qıradı, nə qədər pulum var? 5 manat. Götürdüm, çıxdım, qaçdım. Getdim.